Azbest şifreler etrafındaki söz-söhbətler devam edir. Azbestin zararlı olduğu bildirilsə də, bunun Azerbaycan'a Rusya'dan getirilen azbest tərkibli şifrelerdə olmadığı deyilir. Şifredam örtüklərinin son zamanlar nəzarət altına düşməsi və yeni örtüklərdə əvəzlənəcəyi barədə xəbərlər əhalidə bəzi suallar yaradıb. Azərbaycanda uzun zaman yeganə dam örtüyü kimi istifadə olunmuş şiferler sağlamlığımız üçün təhlükədir. Yağın elə bir ciddi bir şey yoxdur ki, indiyəcə istifadə eləmişdi. Elə də möhkəm cihaz. Mənim babamın vaxtından o qalıb elə evdə. Evin damında. İndi hal-hazırda durur. Şiferin zərərli olmasını onun asbest tərkibi ilə əlaqələndirirlər. Hazırda Avropada qadağan olunsa da dünyanın 60-a yaxın ölkəsi asbestdən əvəzsiz tikinti materialı kimi istifadə edir. Xüsusilə Rusiya, Çin, ABŞ, Kanada, Braziliya kimi ölkələrdə bu tikinti materialı geniş yayılıb. Bu ölkələrlə Avropanın asbestdə fərqli baxışına səbəb nədir? Avropalılar, onlar istisal edilir ki, asbest xrizatın asbestdir. O asbestin başqa növüdür. İndiyədək və hazırda Azərbaycanda istifadə olunan şifer Avropada istehsalı dayandırılan şiferdən fərqlənir. Bu, Rusiyadan gətirilən xrizotil tərkibli asbest şiferlərdir. Mütəxəssislər xrizotil asbestin orqanizmə zərərini müəyyənləşdirməyib. 40 ildən artıq işləyən əməkdaşlarımız var ki, təqaüdə çıxıblar. Sağlamlıqları haqqında heç bir şikayətləri olmamışdır. Biz Azərbaycan Milli Elmlər Akademiyasının Geologiya İnstitutunun laboratoriyasına şifer istisal etdiyimiz məhsulun nümunəsindən təqdim etmişik və ondan biz rəy almışıq ki, şifer məhsulu tikintidə istifadə, inşaat materialı kimi istifadə oluna bilər. Azərbaycanda istifadə olunan azbestliklərdin tozu ağciyərlərdən 14 gün ərzində təmizlənir. Bu rəqəm azbestin qadağasından sonra Avropada dam örtüyü kimi istifadə olan materialların liflərindən xeyli aşağıdır. İsveçya toksikoloq alimi Birinçliyinin tədqiqatına görə selüloza lifləri ağciyərlərə düşərsə, orqanizmdən təmizlənməsi 3 ildən çox vaxt aparır. Qeyd edək ki, Azərbaycanda xrizotil azbest yatağı hal-hazırda erməni işğal altında olan Kəlbəcərdə tapılmışdır.